buyurunuz. Süper Sport'a satan Azərbaycan Qurban, mən 3 sualım var. Qarabağın nantına, bəli, Qarabağın nantına səfər oyunu tarixi maçlardan biri olacaq. Bu görüşdə, bu görüşdə, yəni heçəsə də komandanızı növbəti mərhələyə daşıya bilər. Qurban Qurbanov bu qələbə razı salacaq, yoxsa heçəsə də kifayət edər sizin üçün? Mən abarı düşünmürəm. Əlbəttə ki, yaxşı nəticə gəlmək istəyirik. Biz sadəcə istənilən rəqibə qarşı həm səfərdə, həm evdə çalışırıq ki, minimum onların səviyyəsində olmağa, hansı ki, bizdən yuxarı çempionatlarda iştirak edirlər, bizdən daha üstün komandadır. Çalışırıq ki, minimum onların səviyyəsində oynamağa və əlbəttə ki, nəticə üçün həm düşüncələrimizi meydanda göstərməyə. Biz qalibiyyət üçün əlbəttə ki, oynayalım hər oyuna. Alındı, bak yaxşı alınmadı, ola bilər nəticə olmasa, amma oyunumuzu biz daima qoruyub saxlamaq mənim üçün çox vacibdir. Ümumiyyətcə, yəni Avropa arenasında stabil olmaq üçün stabil oyun göstərmək çox vacibdir. Ona görə mənim əsas məqsədim komandanın tam oyuna həm fiziki, həm psixoloji hazırlamaqdır və əlbəttə ki, qarın gəlmək üçün məqamda çox müharibə aparmaq. Ola bilər ki, bir istiqamiyyət üçün ola bilər qalibiyyət daha yaxşı var əlbəttə ki, məğlubiyyət haqqını düşünməyək, ümumiyyətlə bu fikirləri çox da düşünüb özünü yormaq istəmir, istəmir və futbolçuları yormaq istəmir. Bakıdakı ağır məğlubiyyətin ardından rəqibin baş məşqçisi belə bir açıqlama vermiş ki, ev maçında revanş almaq istəyəcəklər. Siz nə düşünürsünüz? Normal, hər komandanın şansı var növbəti mərhələyə keçməyə. Əlbəttə ki, təkcə bizdə revanş almaq üçün yox, ümumiyyətcə, yəni qarşıdakı mərhələyə keçmək üçün maksimum istifadə edəcəklər. Mən özümdə həmmət yanaşdım, nə ki, belə fikirlərə. Məncə, burada qeyri-adi bir şey yoxdur. Qarabağın səfər oyunlarında qələbələrinizi həzm etməyənlər var. Şahidə olmuşuq ki, dəfələrlə, təxribatla üzləşmişsiniz. Fransada da belə bir hal ola bilər. Bununla bağlı əvvəlcədən hansısa müraciətlər olub mu? Yox, o işlə klub rəhbərliyi məşğul olur. Ondan da əvvəl UEFA bu işlə çox ciddi məşğul olur. Təxribatlar, ümumiyyət istəmaqdan bəlkə də azalır. Bu, gizli təxribatlardır. O, ümumiyyətcə, ona önəm vermirik. Allah tapallar bizdə, tərkir bizdə. Yəni, məncə bizdə narahat basit bir şey yoxdur.